Hal-hazırda Tovuz rayon Əyyublu kəndindəyik. Bugün şəhidimiz 44 günlük vətən müharibəsinin qəhrəman şəhidlərindən olan Ceyhun Mürzəyevin mövlud günüdür. Ben canımı tavşıraldım, o döşeğinde tavşıraldım. Ay senin yaralı canın ay, ödüm kurban diyor. Ay senin yaralı... Biz sizi olduğunuz gibi gözlüyorduk, olduğunuz gibi yarı yaraştık. Devrinize kurulduğum amınızın balanıza. Emni küreyler. Alılı balalar, mirvan balam, kahve çeş balam. O kadar mirvan balıydı, o kadar kahve çeş balıydı. Çok. Hamsona baktı, vətənpərvər oldu. İlşatlar onlara nümunə oldu. Şöyle tarafı yol açtı. Yolunuzda kurtarır. Vallahi yaşantı yaşantı. Dedim ben gelirim ayağım. Hep telefonumu ben sağlayar sonra. Şuralara da da vermediydi. Canan'dan aşağı. Bir de telefon bana karım. Ay diyor. Soyunma, ne işe soyunma, eziyet çekme. Soyunma. Ne işe soyunursunuz? Yakçı indi girin. Allah şehrinizin mekanını cennet etsin. Allah ruhunu şad etsin. Cennette 27 yaşına qeyd edirik. Ceyhun bizim aramızdan cismən gedib, ruhən bizimlədir. Hər zaman qəlbimizdə yaşayacaqdır. Allah anasına, atasına, yaxınlarına, əzizlərinə, doğmalarına səbir versin. 24 yaşında yola saldı, 27 yaş oldu. Quranı oxuyaq mı? Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Fazlillahi ve zekrallaha kesren leyallekum tuflihun. Ve izare af ticarete rizalikum. Ve lakin Resulallah ve hatem nebiyyum. Ve kenallahu bi kulli şeyin alima. İnnallahu ve melek. Surelerin sevabını Allah Teala şahidimiz Ceyhun Zirəddin oğlunun ruhuna bağışlasın, Allah rəhmət eləsin, Allah səbr versin, Allah cəmi şəhidlərimizə rəhmət eləsin, nur içində yatsınlar, Allah o dünyalarını yersin. Allahümmə salli ala Muhammedin və ali Muhammed, Allahümmə əxfir lil müminin vəl müminat, vəl müslimin vəl müslimat, ələhiyyə minhum vəl əmvat, Ceyhun Zirəddin oğlunun və cəmi şəhidlərimizin ruhları şad, vəl ərvahil, mərhumin il məxfurin il məlumin, Lümen yegreyi suretil Fatiha. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nestaîn. İhdinâ sıratel müstakîm. Sıratel lezîne en'amte aleyhim. Gayril mağdûbi aleyhim veleddâllîn. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad, Allah samad, lem yelid ve lem yulad, ve lem yekun lehu kufuven ehad. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Allah rahmet eylesin, Allah sabr versin.